Əliyevin də dəvət olunacaq və Azayevlə qarşılaşacaq. Bəli, rəqibi çox ciddi rəqibdir Tamerlanın. Tural Azayev Azərbaycanda tanınmış greplerlərdəndir. Həm də eyni zamanda MMA turnirlərində iştirak edir. Həm fiziksel olaraq, həm texnikası daha yaxşıdır. Bəli, Tural görürük. Ekranda ölkədə daha çox belə deyək, popülyarlığı olan, Azərbaycanda popülyar olan idmançılardan da Tural Azayev Azərbaycan çempionatında dəfələrlə qalib və mükafatçısı olub. Həm də Azərbaycan silahlı qüvvələrinin əməkdaşıdır. Çox sevindirici haldır ki, Azərbaycan silahlı qüvvələrinin əməkdaşlarının greplingə belə bir marağı olmağı və onlarınla məşğul olmaları. Tural daha rahatdır, daha rahat mübarizə aparır. Biraz sanki ilk dəqiqələrdən bir o qədər güc sərf eləmək istəmir. Yəni. Tural daha təcrübəli olduğu üçün bəli, o ilk dəqiqələri belə qızışma xarakterli güləşəcək. Ondan sonra artıq müəyyən bir boşluq görən kimi ora hücum edib və görüşü qalib başa vuracaq. Aha, indi artıq rəqibi sala bilər, amma keçmədi axıra qədər üçərinə. Rəqibi yaxşı müdafiə olundu. Düşünürəm, hansısa bir vəziyyəti gözləyir. Bəli, artıq sayt kontrol vəziyyətinə keçir Azayev Tural. Baş hissəsinə demək var. Bəli, götürür. İndi yavaş-yavaş düşünürəm, qoluna ağrıcı fənd etmək üçün çalışacaq. Yəni, indi boğucu fənd deyilə bilər, yox, eləmədi. İndi ağrıcı fənd eləməyə çalışır Qafar və üzr istəyirəm, Tural Azayev. Yəni, qolunu götürüb. Aşkın o rəqib yenidən müdafiə olunur. Tam gücünü yığara bəlir. Bəli. Fənd tətmidi Tural Azayev qeyd etdiyim üçün fizikli olaraq yaxşı hazırlıqlıdır. Bəlli olur, ona görə daha rahat qol açdı. Qısa vaxt ərzində demək olar ki, bu görüşü öz xeyrinə başa vurur Tural Azayev. Bu daha təcrübəli idi, daha texnikalı güləş nümayiş etdirirdi, bu da öz bəhrəsini verdi. Düşünürəm, qarşıda daha maraqlı görüşlər olacaq bizi gözləyir. Qalib gəldiyi ilə olur və növbəti mərhələyə vəsiyə qazanır Tural Azayev.